dəfə gəl, təzə oyuncaq istə. Hər nə desən, deyərəm ki, baş istə. Zəv qalıram, sənə nəsə alınca. Tut əlimi, sürü apar dalınca. Sən günümün şəkərsən, duzulsan. Sən gecəmin aysan, duzulsan. Sən atam damarı, qanısan ay qızım. Sən anamın nəfəsi, canısan ay qızım. Sən babamın gözəli, dəcəli şeytanı. Sən nənənin ürəyi, dərdinin dərmanı.